Sanki ilk kefrin həycanı hələ də mənim üstümdədir. Ay məhəllə, naraha tolmur ürəyini sıxma nə var burda? Sevinç, zəhmət olmasa mənə bir stəkan su gətirə bilərsən? Çox sağ ol. Çox sağ ol sənin. Mən də su istirdim. Brav, bugünkü mövzumuz etikadır. Xüsusilə də xanımlar və cənablar arasında olan e, etik davranışlardır. Sən də bu mövzuda o qədər mükəmməlsən ki, elə bu efirin aparıcısı tam sən olmalı idi. Xatırlatmağa ehtiyac yoxdur, yəni bilirəm çox mədəni oğlansan. Ay mədəni oğlan, veriliş başlayır. Dostlarımızı salamlamalıyıq. Xanımlar və cənablar, mağın yeni buraxılışında xoş gördüyü hər birinizi. Əziz mağlar, Bugünkü mövzumuz etika, etik davranışlar, xanımla və cənablar arasında olan etik münasibətlərlə bağlıdır. Bu mövzuda ilk qonağımız artıq studiyamızdadır. Qonağımız Etika Akademiyasının rəhbərliyi Günay İbrahimvir Günay xanım, xoş gördük sizi. Yeah, xanım siz ümumiyyətlə gənclərlə çalışırsınız gənclərlə daha çox ünsiyyətdə olursunuz. Sizin sizə belə bir sual verək ki, ümumiyyətlə hazırdakı gənclərin etik davranışlarını necə qiymətləndirirsiniz? Etik davranışlara baxır hansı prinsipdən baxaq? Əgər bu niyyətin doğruluğundan baxsaq, doğrudur, niyyətləri gözəldir. Amma fikirlərində o qədər ə, doğru olmayan sözlər istifadə edir ki, fikri yanlış ifadə edir. Və hər insana bəzən cəmi 1 dəqiqə, 3 dəqiqəlik şansı olur bu həyatda ki, özünü doğrulsun və ya özünü təqdim eləsin. Bax, orda uduzurlar. İstər iş dünyasında, özünün təqdimatında, ideyasının təqdimatında, bu yalnız işdə ola bilməz. Ola bilər ailədə olsun, atası ilə, anası ilə, dostuna hər hansı bir fikrini izah etmək istəyir. Yeni başlanğıcıdadır, lakin sözlər yanlışdır, aqressivdir. Məsələn, bir gənc deyir ki, fikriniz səftdir. Bunun yerinə doğru dil de ki, desin, "Sizin fikriniz maraqlıdır, lakin mən belə düşünmürəm." Bəli. Bu söz ehtiyatının olması ilə deyil. Bu, sizin qarşıdakı insanı qazanmaq, qarşıdakı insanın da fikirlərinə hörmət etməkdən irəli gəlir. Sizinlə tamamilə razıyam. Hazırda gənclərimiz estetika və etika anlayışlarını bir-birindən fərqləndirə bilmirlər. İstərdi ki, bunun izahını siz bizə verəsiniz. İlk öncə çox gözəl mövzuya toxunduz. Çünki etikanı etikettən belə ayıra bilmirik. Etika böyük fəlsəfənin bir qoludur və bir çox fundamental dəyərlərimizin əsasıdır. Bu bütün sahələrdə belədir və biz etikanı gözləmədiyimiz halda sonumuz ə, hüquq mühafizə orqanlarında belə tapa bilərik. Bu qədər həyata əhəmiylidir. Ailələr dağılır buna görə. Bəzi cinayətlər törədilir və bunun əsası əslində etikanın olmamasıdır. Etika böyük bir fəlsəfədir. Etiket Texniki biliklərdir. Sizin xoş nəhyətinizin, sizin sivilizasiyalı bir insan olduğunuzun göstəriciləridir. Çöl göstəricisidir. Bu bıçaq, çəngəl, əyləşmə, oturma qaydasıdır. Amma mən hər zaman demişəm, əgər sizin çörəyə ehtiramınız yoxdursa, sizin o, sizin önünüzə gətirən yeməyi kim ki bişirib, ananız ola bilər, aşpaz ola bilər, peşəkar restoranda, ona hörmət etmirsinizsə, ən yüksək bıçaq çəngəllə istifadə qaydalarına sahib olun, o etika deyil, o etiketdir. Ejnan xanım, hazırda Etika Akademiyası dövlət təşkilatı kimi fəaliyyət göstərir. Sizə deyib bu barədə danışasınız. Yəni Etika Akademiyası olaraq fəaliyyətiniz tam olaraq nədən ibarətdir? Etika Akademiyası qeyri hökumət təşkilatı və ayrıca bir tərəfidir. Şirkət olaraq mövcuddur. Və dövlətə demeyim cəmiyyətə böyük töhfəmiz olur. Gənclərə, ailə institutuna, bir çox iş dünyasına, bir çox insanlar çox ağıllıdır. Bizdə Azərbaycanda ümumiyyətlə savada verilən dəyər ən az ətrafdakı ölkələrimizdən daha yüksəkdir. Hə. Və səbadlı bir övlad yetişdirmək ayrı bir fəxrdir, amma tərbiyəli övlad yetişdirmək valideyn üçün tamamilə başqa bir qürurdur. Tərbiyəli olmaq nə deməkdir? Vəfalı olmaq, sadiq olmaq. Bu həm də vətənə xidmətdə də özünə bir üzə verəcək. Bunun üçün mən etikanı, etiketi, estetikanı hər hansı bir şəkildə dəyərləri saxlamaq, onu gözəll ifadə edə bilmək və müasir dünyada ə, saxlamaqdan ötrüdür akademiya açmaq qərarına gəldik. Mərkəzə müraciətlərimizdə gənclərin ən birinci bizə seçdiyi mövzular natiqlik və nitq mədəniyyətidir. Özlərini ifadə edə bilmək, daha gözəl ifadə edə bilmək qabiliyyətinə sahib olmasıdır. Bir məsələləri dəqiq ifadə edəndə hər şey çox dəqiq yerinə düşür. Mənim əziz sevgilim, mənim dostum, mənim anam, mənim atam Bu müraciətlər bütün digər əzizləmə mövqelərindən daha doğru ifadə qabiliyyətidir və e, hisslərinizi, sevginizi e, protokol deyim, ailə instind daxilində də protokol qaydaları var. Bən Onu istifadə etsəniz çox gözəl inisiyatə sahib olursunuz. Cihan xan, bəs bu ifadələ rəsmiləşdirmirmi siz? Yəni hər dəsəb səmimiliyi itirir. Səmimilik insanlıq qırmaq, insana olmadığı sözləri, hətta sizdən belə süyni e, əzizləmə sözlərini demək deyil. Bir çox insanların qeyrietik, bəzən tərbiyədən və ədəbdən qırax olan mənəviyyatı icazə vermir onlara səmim olsun. Məsələn, mənim oturduğum məkanında bir insan əgər ədəb qaydaları çox aşağı səviyyədədirsə, onun səmimi olması məni incidir. Bəli. Əminəm ki, sizi də incidir. Və o insanın o səmimiyyətə sahib olması doğru deyil. Bundan əlavə siz az öncə qeyd etdiniz ki, sizin xanımlar, ailə janablər və sair məktəbləriniz fəaliyyət göstərir. Biz istəndik ki, bu məktəblər haqqında sizdən məlumat alaq. Hər bir insan biyoloq ştatısı var. Qadındır, kişidir. Və bunu doğru daşımaq cəmiyyətin əsas fundamental hissələrindən biridir. Biz sonra peşə qazanırıq, sonra cəmiyyətə özümüzü qazandırmağa çalışırıq. Buna görə də bəzi xüsusiyyətlər kişilərdə və xanımlarda ilk öncə formalaşmalıdır. Bu həm də bizim gözəl ailə qurmağımıza kömək edir. Bu həm də bizim ailə institutunda, istər öz ailəmizdə, istər daha sonra qazandığımız ailədə dəqiq sağlam mühitin və sağlam bağların yaradılmasına səbəb olacaq. Bir e, oğlan mərd olmalıdır. Bir oğlan sözün nə qədər dəyərli olduğunu və bir söz dedikdə onun arxasında sona qədər dayanacağını ilk uşaqlıqdan anlamalıdır. Bir xanım anlamalıdır ki, ədəb və e, nazqəmizə hara qədər gözəldir. Hardan sonra isə incidəndir. Çox sağ olun. Hə. Mahəllə xanımlar və bəylərdən söhbət açılmışdı. Yəni, Gərilə sənin xanım və bəy dostluqları münasibətləri zamanı diqqət etməli olduğumuz eti etik davranışlarla bağlı sueti izləyək. İzləyək. İzlə. Gənclər, yəqin siz də bizim kimi dostlarınızla vaxt keçirməyi sevirsiniz. Bəs sağlam dostluq münasibəti üçün nəyə riayət etməli olduğunuzu bilirsiniz? Elə isə gəlin birlikdə öyrənək. Ali, necəsən? Üzülü sayıb biraz gecikdim. Görürsən saatlardasa mənim kim gücüm var yox. Nə olacaq sonra. ki, biraz gözləməsin sən də. İndi yolda tıxac var idi. Nə edim bundan sonra? Düzülü sayıdayıramdır, vaxtıdır da. Santali, necəsən? Şükür sən necəsən, Mahəni. Çox ne? sağ ol, yaxşıyam. Gözlətmədim ki. Yox, yox, elə mən də indi gəlmişəm biraz. Hə, amma yaxşı. Necə gedir işlər? Şükür yaxşısandır, var. Çox sağ ol, yaxşılıqdır. Sifariş verək. Hə, zəhmət olmasa. Tale, axırıncı oxuduğum kitabda, məni o qədər təsir elədi ki, keçən il bir hadisə olmuşdu, yaddımda. O axluma gəldi, amma kim? Nə sev? Sənə qulaq asırsan ümiyyətlə. Tale, sən nə deməyə? İyi e, yandım, e, sənə görə Mahlı, imkan verməyə. Səvə, Tale. Bizi sənin gözləmək, Mahlı. Həqiqət. Çox iştirim. sağ ol. Keçən dəfə oxuduğum kitab mənə o qədər təsir elədi ki. Kimin kitabı idi? Mark Levinin Bir-birimizə demədiyimiz sözlər əsəri var. Hə, mən də onun adını eşitmişəm amma oxumamışam. də biz keçən yəni Ukrda gəzərgəzmişdik ki, İstanbulda bir restoran var idi. İstanbulda yox, biz, getmişdi. ee, getmişdi. biz ha, yani yoku, də getmişdik. Keçən il ondan qabaq kirayədə uşaqlarla getmişdik. Bizə də maraqlı olmuşdu. Hansı o deyirəm? Mən ailədən getmişdim, amma yəni çox qəşəng idi. Yoxsa sənin də marağın olsun bizim, ki, çox maraqlı olmuşdu. Bilirsən necə? Biz getdik, ee, orada bir mətfəq var idi, çox qəşəng idi. Prosadı yadından çıxıb sənə deyirəm, sən də gedəndə yenə baxarsan sonra Hani keçən yı o qədər gözəldincə almışdım ki, İstanbul'a getmişdi ailəvi, çox qəşəng yerlər gəzmişdik də o qədər sözü kəsərəm. Biz də getmişdik İstanbul'lar, keçən yondan qabaqki uşaqlarla getmişdik. Sən danışandan sonra yadıma salma mən də danışım. Yaxış. Dostluq qazanmaq çətindir, itirmək isəsandır. Davranışlarımızda diqqətli olaq ki, dostluqlarımız parçalanmasın. Çox doğru məqamları vurğulamısınız. Çox sağ olun Günay xanım. E, Sujetimizdən də gördünüz kimi, dostlar arasında etik davranışların ilkin formasını sizə çatdırmağa çalışdıq. Bəs siz necə düşünürsüz? Dostlar arasında əsasən nələrə diqqət edilməlidir? Dostlar arasındakı etiket bir az fərqlidir. Oğlan və qız görüşmələri, həqiqətən də ilk görüşmələrində etiketlər biraz daha sərtdir. Əgər sırf dostluqlardan danışırsınızsa, təmiz dostluq münasibətləridirsə, burada çox ciddi böyük-böyük bir səfrlər var yoxdur. Dostlar bir-birinə sözün üstə kəsər, həyecanlanır da. <laughs> amma əgər oğlan-qız münasibətləridirsə və ilk görüşmədirsə, xüsusilə Bəli. ilk təəssüratlar yaratmaq istəyirsinizsə, ilk öncə qapı döyüldü və qapa açıldı. Qapa açılandan sonra xanım içəri buraxılır, amma xanım dayanmalıdır qapıda. Təbii ki, oğlan qapını bağlayıb birinci oğlan irəliləməliydi önə. Bu birinci qayda. Daha sonra yer seçimi olaraq xanıma deyilir. Hansı tərəfdə əyləşmək istəyirsiniz? Biz xanımlar daha dəqiq bilirik işı hansı tərəfdən düşəndə biz daha gözəldik. Hansı sol tərəfimiz daha bu gün göstərmək istəyirik bu baxışımızı. Ona görə də yer seçimini xanıma deyirlər ki, harda istəyirsiniz əyləşin. Əyləşdiyiniz zaman çox doğrudur ki, təbii ki özünüzdən danışmaq lazım deyil. İlk öncə qarşıdakı dəvət elədiniz insanları sorğu-sual eləmək istəyirsiniz. Nə içirsiniz, nə yeyirsiniz və ə ofisiant qarson gəlib sifarişləri aldıqdan sonra ünsiyyət mədəniyyəti başlayır. Dəvət edən şəxs sualları verməlidir. Dəvət edilən insan dayanmadan danışır. Hə, Bu doğru deyil. Və ilk təəssüratda mütləq dəvət o dəvət edib, o maraqlanıb, onun sualları var. O xahiş edib ki, məsələn, xanımına ki, mənə zaman ayır, mənim səndən istədiyim, öyrənəcəklərim və hətta suallarım var. Və təbii ki, sual və birinci sözü ortaya qoymaq kişilərdən asılıdır. Əgər kişi dəvət eləyibsə xanımı. Xəyal xanım, biz ikinci suretimizə keçid almaq istirdik. Ümumiyyətlə süfrə mədəniyyətidir mövzumuz. Ə, hazırda bizim bəlkə də yəni bir çoxumuzun problemləridir ki, ə, süfrə mədəniyyətində bəzi etikət qaydaları var ki, etik davranışlar var ki, bunlarda müəyyən səfərlər, yəni qısa ə, sadə bir şey deyim. Məsələn, ə, çəngəl bıçaqla yemək yeyən zaman belə, yəni müəyyən səfərlə yolaverib ya qarşımızdakı insana aciz ofisantla qarşımla danışıqda. Yəni bu mövzularla bağlı bizim Mike Arts. Nə gözəl ayser bir ssenari hazırlayıb gəlin izləyəyək nələrə yəni, diqqət baraklı. etməliyik. Gəlin izləyək. Dostlar, restoranda qonağınız gəlmədən yemək sifariş etmək düzgün deyil. Böyük ölçülü çantaları masanın üstünə qoymaq düzgün deyil. ucuz yeməyi seçməklə qadın-kişinin xətrinə dəyə bilər. Ən bahalı yeməyi seçməklə isə özü haqqında səfir fikir formalaşdıra bilər. Sağaltı qaşıqla yox, çəngəllə yemək lazımdır. Yeməy limon sıxanda bir əlimizlə üstünü tutmalıyıq, yoxsa mürfi qanunlarına görə limon qarşınızda oturan insanın üstünə sıçrayacaq. Dirsekləri masanın üzərinə qoymaq olmaz. Həm qolunuz bata bilər, həm də yanınızda başqası varsa ona mane ola bilərsiniz. İçkimizi içməzdən öncə yemək yeyiriksə, ağzımızı silməliyik ki, stəkanın kənarları yağ olmasın. Dayan. Ofisiantın əlindən nə salmaq, ona süfrəni toplamaqda kömək etmək olmaz. Bu onun işinə qarışmaqdır. İçkimizi və ya yeməyimizi üfləyərək soyutmaq düzgün davranış deyil. Bütün bunlar hamısı süfrə mədəniyyətini təşkil edir. Nə isə süfrə başında, kənarda da etik qaydalara riayət etməyə çalışaq. Günayxan, süjetimizdən də göründüyü kimi, kiçik amma bir o qədər də önəmli məqamlar var. Siz süjetimiz haqqında nə demək istərdiniz? Çox doğru süjetlər yaratmısınız. Mən çox bəyəndim. Təşəkkür edirəm. Və məqamlar da hər gün, hər dəqiqə gördüyümüz məqamlardır. Çox aktualdır. Mənim ə, yenə bir daha ə, demək istədiyim məsələ niyyətdir. Bir insan ki, bir insanı yeməyə dəvət eləyir və həyəcanlıdır və ona çox böyük dəyər verirsə, o yeməyi yeməyəcək. Və gör bir xanım və ya da dost gəlib görür ki, artıq yemək yeyilir, sadəcə siz o dostluğu və ya da o münasibətləri bir daha özünüzdə dəyərləndirməlisiniz. Mə, müsbəti də var. Hətta qeyri-etik hərəkətlərin belə sizin üçün analiz və münasibətləri yenidən dəyərləndirməyə ə, zaman verəcək. Bunlar görməməzlikdən gəlmir. Bədən həmişə niyyətə bağlıdır. Əl hərəkətləri, söz Buna görə də bu incəliklər sizə qarşıdakı insanı daha tez çözməyə kömək eləyəcəkdi. Dəyərlər etika birinci düşüncədən başlayır formalaşmağa. Bədən onsuz da kitabları oxumasa da belə ona tabe olacaq. Yox, əgər dəyərlərdə biraz əskiklik varsa, ədəbdə biraz əskiklik varsa, onda əzbərləyəcək. Hə. Çox sağ olun. Mimlərdir. Çox sağ olun, Günay xan, gəldiyiniz üçün, suallarımıza bucaq dolğun cavablar verdiyiniz üçün sizə işlərinizdə boluluq diləyirik. Mən təşəkkür edirəm. Sizin kimi parlaq gəncliyimiz olduğuna görə çox sevinirəm və çox doğru məqamlara toxunduğunuza görə tövsiyə edirəm hər kəsə gəncləri öz oğlumada sizin verilişinizə hə. mütləq baxsınlar. Çox sağ olun, minnətdarıq. Çox sağ olun. Hazırda studiyada qonağımız var. Qonağımız prezident təqaidçisi, vokalçı Nihat Orucovdur. Nihat bey, xoş gəldiniz sizi. Nihad bəy, xoş gördük sizi. Xoş gördük, xoş, xoş gördük. Salamlayıram sizi və dəyərli televiziyə qarşısında heyətin tamaşaçılarımızı, dəyərli heyətimizi. Nihad bəy, ilk olaraq sizi, sizi tanıyaq. Yəni gənc vokalist kimi ümumiyyətlə bu günə qədər qazandığınız uğurlardan, gördüyünüz işlərdən danışasınız. Mən Nihad Orucov, 22 yaşım var. Uşaqlıqdan 5 yaşım, mənim yaşımdan bəri vokalla məşğulam. Prezidentə qayıdışıyəm. Azərbaycan Oxunu tələbəsiyəm desəm ki, məhz yaxın bitirmişəm. Ondan sonra 2008-də Azərbaycanın birinci, birinci xanımı Mərmən Xanım Əliyeva ilə Fransa'da gözəl konsert keçdi bizdə. Bir çox tədbirlərdə iştirak etdik. Sonra sənədlər yığıldı, və? diplomlar yığıldı üst üstə və prezidentə qayıtdı. Layiq görüldüm. Niyatbay, bu günkü mövzumuz etikadır. Yəqin ki, siz də məndə razılaşarsınız ki, sizin sahədə də bir çox etik qaydalar var ki, bunlara mütləq şəkildə riayət olunmalıdır. Məsələn, bir ifaçı olaraq ifaçı başqa bir ifaçının digər bir ifaçının mahnısını icazəsiz oxuyarsa, məncə burada etik davranışlar sərgilənmir. Yəni bu çobul şəkildə pozulmaz deməkdir. Bu kimi məsələn siz şənliklərdə, məclislərdə, bir çox tədbirlərdə olursunuz. Bu kimi hansı hallarla rastlaşmısınız? Ümumiyyətlə mən belə deyərdim ki, etika tək bizim sənətdə yox, ümumiyyətlə hər bir sənətdə vacibdir. Etika gündəlik həyatımızda da bizim vacibdir. Mahnıya gələndə isə əlbəttə ki, mahnının müəllif hüquqları qorunmalıdır. Bu mütləqdir, mütləq şəkildədir. Məsələn, tutaq ki, bu gün mən Zami Hüseynovun tutaq ki, bir mahnısına ifa edirəmsə, mən ondan əlbəttə ki, icazə almalıyəm ə bu kover şəklindədirsə biz onu indi Instagram-a yerləşdiririk. Iı, o heç, yəni o aidən məsələdə. amma belə professional şəkildə əgər biz onu aranjman ediriksə, biz onu sıfırdan yenidən oxuyuruqsa biz bunu belə əlbəttə ki bu etik qaydadır. Rihat bəy, 2007-ci ildə prezidentimizin sərəncamı ilə adınız gənc istedadların qızıl kitabına daxil olunub və bununla bağlı da siz təqədə layiq görülmüsünüz. İstərdik ki, bununla bağlı sizin fikirlərinizi öyrənək. Əlbəttə ki, ıı, öz yaşıdarlarımın arasında e, bu cür ada layiq olmaq çox qürurverici bir hissdir. 2017-də mən hətta belə deyə açıq danışacağam sizinlə. <laughs> mən məhəllədə oturmuşdum. E, yay ayları idi. Mənə bu xəbəri veriləndə inan Allah'a o qədər sevindim ki, həqiqətən çünki prezident təqəüdünə layiq görülmək e, o yaşda 17-18 yaşında. Əlbəttə ki, o qədər yəni gözəl hisslər, onu mən sizə belə izah edə bilmərəm, həqiqətən. İndi gələr o sevinç mənim içimdədir. Və Nihat bəy sizə də bizə gördüyünüz işlərdən aşağı son layihələrinizdən xüsusilə də son mahnınız olan Sayəndə mahnısını istədik. O mahnının ərsiyə gəlməsindən danışasınız. Yəni kimlər rol olub burada? O mahnının ə, bəstəkarı, söz münsiqi Kanan Zeynalov aiddir. Yəqin ki tanıyırsınız Azər Zeynalovun. Bəli, təbii ki. Xalq artistinəm. Mən siz buradan salamlayıram Azər müəllimi. Ə, azər müəllimin ə, oğludur Kanan Zeynalov. Ə, o mənə bərazi etdi ki, bəs e, Nihad çox istərdim ki, bəs bu mahnını ifa edəsən. E, və bu mahnını biz ərsəyə gətirdik. Belə yerə gəlmişəm maqan qonağı də olub Kənan Zeynalov. Bəli bizim <laughs> də deyisqan. Mən əslində özüm özümü dinləməyi bir qədər sevmirəm. Amma bu mahnını, sırf bu mahnını maşında var, playlistində hə. də var, özüm dinləyirəm. Amma siz Çok ifa eləyirsəniz də biz dinləyərik inşallah. İnşallah, olay. inşallah. Bəli biz istərdik ki ifadan öncə dostlarımızla sağollaşaq. Dostlar, ümid edirik ki bu gün də sizə öz pozitiv əhval-ruyhamızı ötürə bildik. Unutmayaq ki üslubumuz bizim kimliyimizdir. Harda olduğumuzdan asılı olmayaraq hər zaman çalışacağıq və etik qaydalara riayət eləyəcəyik. Hələlik. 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 Hele de yaşayan hatıra Öteni silmeyen sadece menem Ben mən. Gözlettin yoruldum Unuttum sayende hayatım Renksiz kalacağım Terk ettin hayattan soyuttun Soyunda şafaqla bizsiz açacaq sözünü göz yaşı bəsəyən gəristəyən təkman deyiləm iki ayrılan küçədə yaxşı sığınan gecədə yolunu gözləyən o tənha mənəm mən gözlətdim Gözün terk etdin həyatdan soyutdun sayənden şəbəkən bizsiz acacaq can terk etdin hayattan soyuddun sayenden şam ağlar bizsiz açacaq şefekler bizsiz açacak.